videoya keçməzdən əvvəl videonu bəyənməyi və kanala abunə olmağı unutmayın. Böyük Britaniya və qonşu adaların sakinləri bir həftədə 2 dəfə şimal işıqlarını görüblər. Qafqazinfo xəbər verir ki, bu barədə The Conversation məlumat yayıb. Bu həftə Böyük Britaniya sakinləri həmin qeyri-adi hadisə barədə 2 dəfə məlumat verib və çoxlu fotolar çəkiblər. 1-ci hal bazar günündən bazar ertəsinə keçən gecə, 2-ncisi isə bazar ertəsindən çərşənbə axşamına keçən gecə baş verib. Qütb işıqları günəş küləyinin yüklü hissəciklərinin təsiri altında atmosferin yuxarı təbəqələrinin lüminesansıdır. Əsasən qütblərə yaxın şimal və cənubda müşahidə olunur. Azərbaycan da və dünyada olan ən son xəbərlərdən xəbərdar olmaq üçün Azərbaycan TV kanalına abunə ol və bəyən.